Ne güzeldir, nice geçenktir. Yazı da, kışı da güldür, çiçektir. İyulda dağlara laleler sefer. Kışını, baharın nesimi öper. O yaşıl meşesi cennete benzer. Çen eteklerine bağlanmış kövser. Söğütlük çöllere vermiştir ziynet. Ağ bağı ilə bil həqiqi cennet. Qırqovul yuvası her serv ağacı. Oxuyur kəkliyi ötür turacı. Sessizlik içinde dincelir gülşen. Torpağı silinmiş qayğı kədərdən. Reyhanı yaşıldır illər uzunu. Her çeşit naz nimet bürümüş onu. Yem üçün gələr quş bu gözəl yurda. İstəsən quş südü taparsan burada. Torpağı yoğrulmuş qızıl suyundan. İlə bil her yanda bitmiş zəfəran. O yaşıl yerleri dolaşıp gəzsən. Şənlikdən başka bir xəyal görməzsən.